vətəni sevmək azdır, onu qorumaq gərək. Vətənin demək azdır, vətənin olmaq gərək. Onun adı torpağı, ruhdan candan irəli. O atadan qabaqdır, o anadan irəli. Bilir ərlər ərəllər, vətənə tay olmayır. Ölümdən pay verərlər, vətəndən pay olmayar. Övlad gərək vətənə, vətəndir yol deyir. Ona qurban gedənə, əsl oğul deyirlər. El bilik sən mənimsən, yurdum yuvam məskənimsən. Anam doğma vətənimsən. Ayrılar mı könüldən lan? Azərbaycan, Azərbaycan! Könlümün sevgili məhbubu mənim. Vətənimdir, vətənimdir, vətənim. Vətənim verdi mənə, nə olur nə bəy? Vətəni məncə unutma, nə demək? Anadır hər kişiyə öz vətəni, bəsləyir sinəsi üstündə onu. Sözüdür kim dolanır, qanım olur, o mənim sevgili cananım olur. Saxlaram gözlərim üstə onu mən, ölərəm əldən əgər getsə vətən. Vətənin neyməti neysan olmaz, naxələtlər ona qurban olmaz. Vətən övladlarınızın məskənidir, vətən övladlarınızın məskənidir. Vətəni sevmək neysan olmaz, olsa da o şəxslər bizzan olmaz. O dürəkli, o nəfəsli dayağımsan, o canı canım qurban Azərbaycan. Ədirsən də əyilmən, qarınsan bu çağıra, canı qurban Azərbaycan. Savaşlardan alnı açıb çıxan zaman, tarixlərə bağışladın neçə qurban. Hər qonşuda bir parçada əsir qalan, torpağına qurban olun Azərbaycan. Neçə gizli sərvə gətir qucağında, neçə ölkə od aparır ocağında. Azadlığın aləmzi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Gecə gündüz sən yerdə sən, sən yaralı, sən yarılcan. Obama şıx yaramsən, qalx ayağa Azərbaycan. Başım üstə məğrur məğrur, dalğalana bayrağına canım qurban Azərbaycan. Bunun üstüsünün üçün vətən olan torpağına canım qurban Azərbaycan. Şəhidlər ölməz, vətən bölünməz. Biz fəxr edirik ki, Azərbaycanlıyıq.